xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoyu sonuna baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,8 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Qarşısında eyvanı da var. Yerləşmə yeri Sabunçu rayon Məşdağa qəsəbəsi Savalan yaşayış massividir. Ətrafı da tam yaşayışdır. Və hal-hazırda burada satışda əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. David Marketə də yaxın məsafədədir. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Şəbəkə pəncərədir. Solda bir otaq, ikinci yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə sağ tərəfdə isə mətbəx. Mətbəxdən də eyvana çıxış var. Evin yerləşmə yeri Sabunçu rayon Məşdağı qəsəbəsidir. Savalan yaşayış massividir. 1,8 sotda inşa olunub, 3 otaqdan ibarətdir. Sənəd kupçadır. Qiymət 75 min manat. Qiyməti yenidən qeyd edim, 75 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.